Kafelərdə, plasma stəkanlarda verilən kofe qapaqları sağlamlığınız üçün təhlükəlidir. Məsələ burasındadır ki, qəhvəni örtmək üçün istifadə olunan plastik qapaqlar sağlamlıq üçün təhlükəli olan maddədən ibarətdir. Bu, polistiroldur. İsti qəhvə və buxardan yüksək temperaturun təsiri altında zəhərli stirol zərərli kimyəvi elementləri buxarır. Dodaqlarımızı ona toxundurduğumuz zaman isə bu maddənin buxarları ilə nəfəs alırıq və gələcəkdə nəfəs borusunda yığılan bu maddələr daxili orqanlara, qaraciyər, ağciyərlərə, ürəyə mənfi təsir göstərir. Buna görə də qəhvə alarkən içməzdən əvvəl qapağı çıxarmaq daha məsləhətlidir.